Belə şəxsiyyətlər var ki, onların varlığı təkca öz xalqlarında deyil, bütün insanlığa, bəşəriyətə xidmət edir. Qırğız xalqının böyük oğlu, əsərləri bütün dünyada məşhur olan Çingiz Məsbələ söz ustası idi. Çingiz Aitmatov "Mən Manas oğluyam" deyirdi. O Azərbaycanda da yaxşı tanınırdı. Dəniz kənarı ilə qaçan alabaş, Qırmızı yaylıqlı qovağın mənim kimi və digər əsərləri çox məşhurdur. 70-ci illərdə mən ə, ədəbiyyat institutunda oxuyanda onunla görüş keçirdim Moskvada və o vaxt oynadı tanış oldum. Üstündən illər keçdi və Çingiz Aitmatov Bakıya gəldi və mən onunla görüşdüm. Atatürk mərkəzində görüş oldu. Mən ona dedim ki, dedim Çingiz Tariq oğluyç, mən çox şadam ki, siz Bakıdasınız. Amma iki qat şadam çünki siz Rus premyanın münsiflər heyətinin Ə, sədrisiz. Am mən o premyaya, deməli kitab təqdim etmişəm. O güldü, dedi, onda məndən istifadə eləyir. <laughs> mən deməli həmin kitabı verdim ona. Siz inanmasınız. Sabası gün mənə zəng elədi, dedi, Natiq mən oxumuşam və çox bəyəndim. Sən çox güman o mükafatı alacaqsan. Dekabrın 8-də Türk dünyasının görkəmli yazıçısı, ictimai-siyasi xadim Çingiz Aytamatovun 85 illiyinə həsr olunmuş yubiley tədbiri keçirilib. Mədəniyyət və Turizm Naziri Əbilfəz Qarayev onun həyat və yaradıcılığı, zəngin ədəbi irsi haqqında məlumat verib. Dövlət Akademik Milli Dram Teatrında dünya şöhrətli yazıcının yaradıcılığını əks etdirən Çingiz Aytamatov Türk dünyasının qüdrətli söz ustadı mövzusunda kitab sərgisi də nümayiş etdirilib qeyd edəki Çingiz Əytəmatovun yaradıcılığını milli lider Heydər Əliyev hələ ötən əsrin 60-cı illərindən başlayaraq yüksək qiymətləndirib. Yazıcı isə ulu öndərin türk dünyasının qüdrətli lideri olduğunu dəfələrlə yazılarında, müsahibələrində bildirib. Ülviyə Həsənqızı, Gülşənə Mustafaeva, İlkin Şükurov, Sənət Xəbər